Zod yatağı 1951-ci ildə, əslində biz onu Söyüdlü yatağı adlandırırıq. Söyüdlü, bəli. 1951-ci ildə kəşf edilibdi. Sonradan 60-cı illərdə burada əlavə qiymətləndirmə işləri aparılıb, təftiş işləri aparılıbdı və 80-ci ildə artıq ehtiyatları hesablanaraq dövlət balansına qəbul edilmişdi. Doğrudur. Bu yatağ qaramla zod söyütlü antiklinal strukturunun üzərindədir. Geoloji mənada bunun 74% ərazisi yatağın Azərbaycan ərazisində. 26% isə Ermənistan ərazisində. Biz burada kiminsə torpağında gözümüz yoxdur. Biz Ermənistan deyilik. Heç bir ölkənin payına baxmıyor. Aydındır. Bu rəqəmləri eşitmək istəyir. 76% Azərbaycan ərazisində 74%. Bu da 219 hektar ərazi evet. deməkdir. Ekranlarınızda gördüyünüz qədərilə sağ pay Azərbaycan payıdır. Amma yatağın mərkəzi Azərbaycandakı bəli. Bizim payımızdır. Azərbaycan ərazisindəki yatağın mərkəzi hissəsi ermənilər tərəfindən digər tərəfi. Ciddi şəkildə istismar edilmişdi, amma çox təəssüflə qeyd etmək lazım ki, bunu yalnız ermənilər yox. Ermənilərlə bərabər onların deməli xarici ölkələrdə yaşayan vətəndaşlar tərəfindən qurulmuş şirkətlər, konsorsiyumlar tərəfindən Zod yatağında emal yox, sadəcə filizin daşınması prosesi baş verib. Onlar oradan filizi daşımaqla Ermənistan ərazisindəki Zod filiz emalı zavodunda qızılı emal edərək üçüncü ölkələrə təbii ki transfer, satış təşkil eləməklə Azərbaycana çox ciddi maddi ziyan vurmuşdular. Digər tərəfdən ekranda göründüyü kimi yalnız maddi ziyan deyil, eyni zamanda ətraf mühitə, ekosistemə çox ciddi ziyan vurulmuşdur. Və maraqlı tərəfi də budur ki, bizim Kəlbəcər rayonu azad olunduqdan sonra dövlət komissiyası yaradılıb, zəruri istiqamətlərdə təftiş və monitoring işlərinin aparılması nəzərdə tutulur. Artıq yol xəritəsi hazırdır. Ən qısa zamanda Kəlbəcər rayonu ərazisində yalnız faydalı qazıntılar deyil, eyni zamanda meşə, yerüstü sular, biomüxtəliflik, relyef, morfologiya, təbiət abidələri, tarixi abidələr hamısına vurulmuş ziyan, bunların hamısı hesablanacaq və bu ziyan qarşılığında müvafiq qurumlar Ermənistan və onun havadarları qarşısında təzminat davasını açmaq imkanı var. Qızıl yatağı ilə bağlı